Azərbaycan Texniki Universiteti, Nizami Kino Mərkəzi, Azərbaycan Dövlət Konservatoriyası, Nizami adına Azərbaycan Ədəbiyyatı Muzeyi, Axundov adına Milli Kitabxana. Bu mühteşem binaların təyinatı fərqli olsa da, bunların hamısını birləşdirən bir insan var. Bu binaların memarı Mikail Hüseynovdur. 1905-ci il aprelin 19-unda Bakıda dünyaya gəlib. 1922-29-cu illərdə Azərbaycan Politexnik İnstitutunda mühəndis-memar ixtisası üzrə oxuyub. 1947-92-ci illərdə Azərbaycan Memarlar İttifaqının sədri olub. 1948-88-ci illərdə isə Azərbaycan Elmlər Akademiyasının Memarlıq və İncəsənət İnstitutunun direktoru işləyib. Az vaxtda onun layihələri əsasında Bakıda, Gəncədə, Naxçıvanda, Şəkidə, eləcə də Düşənbədə, Moskvada və bir çox digər şəhərlərdə binalar tikilib. Bakıdakı Alimlər Evi, hazırda Nazirlər Kabinetinin yerləşdiyi bina onun layihələri əsasında inşa olunub. Mikail Hüseynov hazırki Azadlıq Meydanının rekonstruksiyası, Nizami, Səməd Vurğun, Azad Qadın, Həzi Aslanov heykəl komplekslərinin memarlıq müəllifi, Bakı Metropoliteninin Nərimanov, Nizami və Elmlər Akademiyası stansiyalarının Moskva Mehmanxanası və digər möhtəşəm layihələrin müəllifi olub. Ümumilikdə 200-dən çox layihə yaradıb və bunların böyük əksəriyyəti həyata keçirilib. Mikail Hüseynov 1985-ci ildə Londondakı Kral Asiya Cəmiyyətinə fəxri üzv seçilib və onun yeni Azərbaycan memarlığı məktəbini yaratdığı qeyd edilib. Dünya şöhrətli memar, alim, pedagog, akademik Mikail Hüseynov 1992-ci il 7 oktyabrda Bakıda dünyasını dəyişib və birinci fəxri xiyabanda dəfn edilib.